Azadlıq blokunun iyunun 19-da Sabir Bağının karşısında keçirdiyi icazəsiz aksiyada saxlanılaraq 15 və həbs cəzası alan gənc fəal Görkəm Nəsirli Bakı Apellyasiya Məhkəməsinin qərarı ilə 3 gün tez, iyulun 1-də azadlığa buraxılıb. Nəsirli Obyektiv TV-yə müsahibəsində bildirib ki, Bakı Apellyasiya Məhkəməsi qərarı verərkən iyulun 1-də anasının vəfatının il dönümü olmasını nəzərə alıb. Gənc fəal qeyd edib ki, aksiyada saxlandıqdan sonra 8-ci polis bölməsində Səbail rayon məhkəməsinə aparılarkən Bakı şəhər baş polis idarəsinin rəis müavini general mayor Yaşar Əliyevlə aralarında insident yaşanması nəticəsində fiziki təzyiqlə üzləşib. Yəni o hadisə belə oldu ki, bizi avtobusa mindirdilər. Mən avtobusdan jurnalistlər əl elədim. Jurnalistlər Natiq Adlov idi, Ramin Depo idi və digər jurnalistlər yadımda qalan bu iki jurnalist idi. Bunları əl elədim və bu əl elədiyim zaman Yaşar Əliyev bundan hiddətləndi. Söyü deyib, toy gəlmişsən, sevinç göstər. Yəni, sən, biz sən məhkəməyə gəlir, sən də sevinirsən. Şillatdı mənə, sonra da söyü. Mən də onun üzünə tüpürdüyüm. Ondan sonra da digər polis əməkdaşları, yanında olan digər polis əməkdaşları döyməyə başladılar. Sonra avtobusdan düşürdülər, gətirdilər. Rəisin otağının qəbul otağını verəbilir olaraq. Orada məni döydülər, orada iştirak edir, Yaşar Əliyev, Şov, Məhli, Kamil Vəli Şov. Demək bu, sonra 8-ci polis bölməsinin rəisi Yaşar. Bu 4-ün adını bilirəm, digər polis əməkdaşları məni döyməyə başladılar. Döydülər və döyəndən sonra mən əvvəlcə olaraq müqavimət göstərdim, sifətini qoydum. Sonra mən getdilər, qandala gətirdilər. Qalibin qandalını təzələnə döyüdülər, arxadan qandalını imələdi. Elə vəziyyətdə də mənim məhkəmə apardım. Qeyd edək ki, Ombudsman aparatının əməkdaşları iyunun 19-da Bakı şəhər baş polis idarəsinin inzibati həbs olunanların saxlama məntəqəsində Rövşən Nəsirlə təkbədə görkən zaman onun üzündə və bədənində xəsarət izləri aşkarlamışdılar. Ombudsman Elmira Süleymanova iyunun 21-də baş prokurora və Daxili İşlər Nazirinə müraciət edərək hadisənin araşdırılmasını istəmişdi. Ombudsman görüşdü, Ombudsmanın nümayəndəsi daha doğrusu Vüqar Məhərrimov və Ombudsman daha sonra Ombudsmanın müraciəti ilə Daxili İşlər Naziri ilə baş prokurorluq araşdırma aparılır. Sözün düzünlə bu araşdırmaların nəticələrini təbii ki Yaşar Əliyevin əlini yumaq üçün aparıldığını sevdim. Daha doğrusu onların mənə şeyində də izahat aldıqları zaman da davranışlar nəticə olunurdu ki mən güya xəsarətləri özümə itirmişəm. Rövşən Nəsirlə vurğulayıb ki, ona fiziki təzyiq göstərdiklərinə görə həm Yaşar Əliyev, həm də digər polis əməkdaşları barəsində məhkəmədə iddia qaldıracaq. Və dediyim kimi, Yaşar Əliyev məhkəmə ümumiyyətli fikrim var, Yaşar Əliyev digər polis əməkdaşlarını. Yəni, bilirəm ki, Azərbaycan məhkəməsində mən düzgün hüquqi qərar çıxaracağına inanmıram. Çalışacağım Avropa məhkəməsinə qədər gedim.